Fevralın 29-da Bakıda Cənubqaz Dəhlizi Məşvərət Şurası çərçivəsində Nazirlərin ikinci toplantısının birgə bəyannaməsi imzalanıb. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və Avropa İttifaqının Xarici İşlər və Təhlükəsizlik Siyasəti üzrə Ali Nümayəndəsi, Avropa Komissiyasının Vice-Prezidenti xanım Federica Mogherini imzalama mərasimində iştirak ediblər. Birgə bəyannaməni Cənubqaz Dəhlizi layihəsinin iştirakçısı olan ölkələrin nazirləri və xüsusi nümayəndələri imzalayıblar. Bununla da Cənubqaz Dəhlizi Məşvərət Şurası çərçivəsində Nazirlərin Bakıda keçirilən ikinci toplantısı işini başa çatdırıb.